Bu nə istidə? Bir çıxart da, o pencəyini çıxart, biraz bədəninə hava dəysin. Bunu bununla uzunlaşdırmışam ayaqqabı ilə də, düz gəlmir. Heç oynasam deyəcəklər, bu nədir? Tuşka kimi geyinmisən, ona görə belə. Hay fəlakət. Hə, hə. Hey, tab öz aramızda qalsın, ha. Gedib orada danışma. Hə, deyim. Bayaq bura gələndə iki dənə zənə xeylağı var idi, sarı saç. Zənə nə deməkdir? Hə, yəni qadın da, qadın. Hə. Baxdılar, göz qaş elədilər, bir gülümsədilər. Sağ göz qaş elədilər? İndi onu demək istəyirəm ki, yəni bilmirəm mənə elədilər bunu, yoxsa sana elədilər. Ola bilər indi mənim köhnə fanatlarımdan da ola bilər. Və yaxud da prosta elə belə indi xoşlarına gəlmişəm, o da ola bilər. Hə, eşidirsən, Kəmi? Bu biraz qlobal məsələdir, mən sana deyim də. Burada bilirəm də mənə babanı. Göz qaş eləyəndə sən bir də olsa elə bir şey. Başı salaşağı, ağırlı başlı ki. Başa düşdün, qoy adını çıxardılar, lazımdır. Tupoy gedər, sana deyirəm ki, gülümsədilər, baxdılar, göz də vurdular, getdilər. Deyirəm, bəlkə gedək, vürsün. Mən də sana deyirəm ki, onlar göz vurur, sənin tərbiyəyən olub. Başı sal aşağı, düz get. Artıq söhbət eləmək lazım deyil, hə bu da. Mən bilirəm də onların məqsədində. Gözlər sonra deyəcək, gedək kafedə oturaq, yiyək, içək. Ondan sonra gedək kazinoya, sonra deyəcək, gedək nə bilim. Yaxşı da, yaxşı. Eşdirsən, əgər görürəm, sənin də xoşun gəlib. Belə ciddi fikrin varsa, gedək o qızları kafeyə dəvət edək. Oturaq söhbət edək ki, bu gözqaş söhbətin yığışdırın da, adı çıxacaq. Fəlakət. Bəlkə ciddi fikrimiz. Fəlakət. Göyə bax bir dənə. Havada bulud, söhbəti unut, getdik. Yox, dur. Bəlkə sən də göz qaş eləmişsən, mənə demirsən. Gəl, o sözü mən sana demem. Bax, yığışdır, göz qaş eləmişsən. Sana görəm, az söz gəlməsin. Gəl, az